Xitay Uyğurlarının axırqı qorğını bolğan ailəsini nazarət qılış üçün Xitay kadrlarını Uyğurlarının oylarda turğuzuş siyasətini davamlaşdırmaqda. Bu atalmış tuqqanlar hər ayda Uyğurlarının oylarda mehman bolğalı kilib, bir həftə onlar bilən bilə turudu. Növətdə Amerikada yaşayatqan Zümrət Davud atalmış 4 Xitay tuqqanını 62 gün oyda turğuzuşqa məcbur bolğanlıqını, keyincə ailəsi bilən Amerikaga kilib panaqlıq tiləgənlikini bildirdi. Tarat qulağa öz keçirmişlərini bayan qılğan Zümrət Davud, Xitayının ziyankeşlikigə uçuravatqan milyonluğan uyğurlardan biri. Xitay Şərqi Türkistandan milyonluğan kişini yığılış lagırlarına qamış bilən birgə, lagır sırtıda uyğurlarını öylərdə və xizmət oranlarda nazarət qılmaqda. Zümrət Davud öydə turğan Xitaylarının öydə Quran bar yoxluqını və ibadət qılıb qılmaydığanlıqını nazarət qılıdığanlıqını, hətta onun ballardan məscidə baradığan barmaydığanlıqını, öydə Allah haqqında gəp buludığan bolmaydığanlıqını sorğanlıqını etdi. Xitayının atılmış qeyrindaş ailə siyasəti namıda 2018-ci ili 1 milyondan artıq kadrını Uyğurlarının öyüge əvətkənliki məlum. Angliya Parlamenti Avam Palatasının Taşqışlar Komiteti 16-cı sentyabr Xitayının Uyğur diyarıdakı cəza lagerlərini təkşürüşünü qərar qılğanlığını elan qıldı. Avam Palatası Taşqışlar Komitetinin elan qılğan uqturuşuda təkidləşicə, məzkur komitet 10-cı ayının 30-cı günəgə qədər Xitayının Uyğur diyarıdakı cəza lagerlərinə aid dəlillərini toplab gözdən keçirədigən. Şunlıqla Angliya şirkətlərinin Uyğur diyarıdakı məcburi əmgəkdən faydalanışının qandaq aldığını eləş, çətəldəki Uyğurlara qandaq yardım veriş, bu xil qəbihliknin aldığını eləş mexanizmini qandaq küçəytiş qatarlıq məsələlərini müzakirə qılıdıqan. Avam Palatası Taşqışlar Komitetinin rəisi Tam Tiogin xatından təkidləşicə, bu təkşürüş Angliyanın nimələrini qılalaydığanlıqı haqqıdakı suallarını mərkəz qılıdıqan. Tam Tiogin Xan 16-cı sentyabr ilan qılğan bu vaxtki bayanadıda vahaylanki, bizdə hazır atalmış qayt tərbiyyiləş lagırlarda 1 milyondan artıq kişinin ziyankeşlikə uçurğanlıqı toğırsa da iniq və inkar qılğılı bulmaydıqan paketlər bar digən. Şivisiyyədiki danlıq kiyim-keçək şirkəti H&M, Xitay hökumətinin Şərqi Türkistanda uyğurlarını məcburi əmgəkə səliş arqılıq, dünyağı bazarğa salğan paxta məqsədlərini sitivilişini axırlaşdırdı. Xitayının zulümü, asmala siyasi və kişilik hüquq dəbsəndikçilikigə uçurğan Şərqi Türkistandakı uyğur və başqa musulmanla məcburi əmgək və şunuqı oxşaş ziyankəşliklərə duç gəlməkdə. Bu məsildə dünyavi şirkətlərə ülgü buluş üçün hərəkət qılğan H&M şirkəti bu əyibləşinin mühim nöqtəsi bolğan Xitay Huafu moda şirkəti bilən bolğan toxtamını bekar qıldı. H&M şirkətinin bayanatçısı Ulrika Ishaqson Bloomberg agentliyiga özlərinin Şərqi Türkistandakı Xitay şirkətlərindən paxta sətivilişini toxtatqanlığını etdi. Bayanatçı özlərinin yanına Şərqi Türkistandan heç qandaq mal import qılmaydığanlığını təkidləb, zərur tədbirlərini qullanıb, Xitaydakı təminləyicilərinin Uyğur əmgək küçlərini məcburi işaltışının aldığını aladığanlığını bildirdi. Amerikada 5 Xitay puxurası ictimai taratqı, Sin Uyuni, Telegraf şirkəti və universitet qatarlıq 100-dən artıq orqanğa toru hücumu qılış cinayəti bilən əyibləndi. Amerika Ədliyə Ministerliyi təyyarlığan 3 türlük əyibləşdə, APT 41 hakerlik ruhiqa çetişliq komandarlarının iqtisadi mənbəət və casusluq üçün orqan və şəxslərinin tor və tor ul əsləhələrə sınır kirgənlikini oturğu qoydu. Xitay dövlət təvəllikidəki qumandarlarının çətəldə qıçıb yürgənliki, əmma yuqarda tılğı ilanğan kişilər bilən şerik bolğan Malaysiyalıq işki sodigərdən aldın qəhəbdə öz dövlətədə tutup turulğanlıqı, ötküzüb bir işinən davamlı işivatqanlıqı bildirildi. Amerika Dövlət Müdafiə Ministri Mark Esper, Xitay bilən Rusiyanı alan boşluqını oruş rayonuqa aylandırdı dəb əyibledi. O, qatil süni həmrah bilən qoralanğan boşluq deyən ifadəni işlətdi. Esper Rusiya alan boşluqa əvətkən başqorulduğun bomba ixtidarıqı iqə süni həmrahni qatil süni həmrah dəb təsvirlədi. Esper mındaq dedi, Xitay bilən Rusiya ilgiri tinişliq rayonu bolğan boşluqını oruş rayonuqa aylandırdı. Qatil süni həmrah bilən boşluqını qorallandırdı. Venerada hayatlıq izləri tepilğandan keyin Rusiya bilən Amerika otursudki alam qatnışı rəqabəti texmə qızıb getdi.